Olsun. Tofiq neçə yaşa dək döyüşmək istəyir və hansı yaşda özünü harda görür? 35 yaşından döyüşmək fikrim var. Hələ ki, yəni, mən Bellatorla kontrakt bağlamışam, yəni 4 döyüşdük. Hələ ki, yəni, Bellatorda döyüşmək fikrim var və bundan sonra ardıcılır olaraq düşünürük ki, yəni, Bellatorda istədiyimiz nəticə əldə edəndən sonra artıq UFC üstünə. Elə növbəti sualda ondan ibarət idi ki, Tofiqi UFC-də nə vaxt görə bilərik? Yəni UFC-də görmək, yəni bilirsiniz necədir. UFC-də bu günlərdə görə bilərlər. Yəni UFC-yə mənə təklif olub, yəni dediyim kimi, yəni biz idmançı olaraq bizim necə deyim, təlim məşq toplanışları, zuborlar hamısı yəni vitaminizasiyadır, bunlar hamısı yəni maddiyyat tələb edən şeylərdir. Yəni professional idmanda yəni bir uğura imza atmaqdan ötürü yəni finansını mən həmişə qeyd etmişəm ki, finansını cəhət yəni ön sıralarda durur. Yəni bu barədən bizim çətinliklərimiz olub. İnsan həyatda necə deyirəm, həyat bu meranqda düşürsən, qalxırsan. Yəni bu şeylər bir insanın həyatında böyük rol oynayır. Yəni buna baxmayaraq yəni UFC-də döyüşmək o demək deyil ki, yəni UFC yəni təşkilat olaraq bir brenddir. Sadəcə bugünkü gündə yəni Bellatorla konkurentdirlər bugünkü gündə. Yəni Bellator da heç də UFC-dən dala qalan bir təşkilat deyil. Bugünkü gündə yəni onlar paralel olaraq yəni bir-birindən belə deyə bir növ mübarizə aparırlar təşkilat olaraq. Yəni hələlik Bellatorda, yəni sonra Bellatorda istədiyimiz nəticə əldə edəndən sonra UFC haqqında düşünəcəyik.